Yesterday, high military authorities of Armenia. They said that we are going to harshly attack Azerbaijan. Dünən Ermənistan hərbi rəhbərliyi bəyan edirdi ki, guya Azərbaycan onlara hücum edəcək. Biz də inanırdıq ki, onlar öz sözünü döyüşdə deyəcəyik. Amma onlar mülki şəxslərə hücum etməyə qərar aldı. Bərdə Tərtərdən geridədir. Orda heç bir hərbi təyinatlı obyekt yoxdur. Eyni zamanda raket düşən ərazi bazar kimi fəaliyyət göstərirdi və ərazidə ticarət obyektləri vardı. Bu tam şəkildə mülki obyektdir. Buna başqa ad vermək olmaz. Bu terrorçuluqdur, soyqırımdır. Onların işi gücü ancaq mülki şəxsləri öldürməkdən ibarətdir. There is no other name. The only tool that Armenian side has is just to kill civilians. We appealing once again to international community Biz də beynəlxalq ictimaiyyətə üzümüzü tutup söyləyirik ki, bu terror qınanılmalıdır. Baş verənlər Ermənistanın yüksək rəhbərliyi tərəfindən icra olunan terror siyasətidir. Biz bilirik raketlər necə atılır. Bu raketlərin atılması əmri şəxsən Ermənistanın baş naziri Nikol Paşinyan tərəfindən gəlir. Azərbaycanın siyasəti bəllidir. Biz heç bir şəkildə mülki şəxslərə hücum etmirik və tam şəkildə bundan çəkinirik. Biz onların hərbi obyektlərinə hücum edirik. Ermənistanın siyasi hərbi rəhbərliyinin əlində bu raketlər olduqca onlar bu mənfur siyasətini davam etdirəcək. high-level political military leadership of Armenia.